Göygöl Regina Sınaq Laboratoriyası əsas fəaliyyət istiqaməti heyvan xəstəliklərinin diaqnostikası üzrədir. Laboratoriya biotəhlükəsizlik səviyyəsinə uyğun təsis edilmiş və ISO 17025-2017 standartlarının tələbləri əsasında milli akreditasiyadan keçirilmişdir. Laboratoriyamızda bir çox heyvan xəstəliklərinin diaqnostikası aparılır ki, bunlardan biri də bruselyoz xəstəliyinin müayinəsidir. Bruselyozun 6 növündən 4-ü kənd təsərrüfatı heyvanlarında təsadüf olunur ki, bu da heyvanlarda kütləvi bala salma, qısırlıq, məhsuldar heyvanların çıxdaşı, damazlıq seleksiya işinin pozulması, epizootiya əleyhinə tədbirlərə çəkilən xərclər nəticəsində böyük iqtisadi zərərə səbəb olur. İnsanlarda zoonoz xəstəlik olan bruselyozə yoluxmasının yeganə mənbəyi xəstə heyvanlar və heyvan mənşəli məhsullardır. Xəstəliyin insanlar üçün daha təhlükəli tipi qoyunlar və keçilərdə olan növüdür. Xəstəliyin diaqnozu klinik və laborator müayinələr əsasında qoyulur. Laboratoriyamızda bruselyoz xəstəliyinin həm seroloji, həm də molekulyar genetik üsul olan PCR vasitəsilə müayinəsi Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının təlimatına istinad edərək aparılır. Bütün bu müayinələri həyata keçirmək üçün laboratoriya mütəxəssisləri peşəkarlıq sınaqlarından uğurlu nəticələr əldə etmişlər.